Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hazırda hapishanada olan meyxanaçı Rəşad Dağlının oğlu Yusuf sosial şəbəkədə yeni paylaşım edib. Axşam Az xəbər verir ki, Rusiyada məşhurlaşan Azərbaycanlı bloger Hüseyin Həsənoğlu şəklini Instagramda paylaşıb. O fotoya gözəl insan şərhini yazıb. Qeyd edək ki, Rəşad Dağlı qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi maşında bıçaqla qətlə yetirməkdə təqsirləndirilir. Hadisə ötən ilin noyabr ayında Qaradağ rayonunun Lökbatan qəsəbəsində qeydə alınıb. Rəşad Dağlı barəsində Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə yekun ittiham irəli sürülüb. Meyxanacı verilmiş ittihamla təqsirli bilinərsə 9 ildən 14 ilə kimi azadlıqdan məhrum edilə bilər.